Milli Kulinariya Kongresi keçirilib. Tədbirdə Milli Kulinariya nümunələrinin tanıdılması və təbliği istiqamətində görülən işlər haqqında məlumat verilib. Kongresin keçirilməsinin əsas məqsədi Milli Kulinariyanın inkişafına dəstək olmaq, yerli istehsalçılar və fermerlər arasında əməkdaşlıq əlaqələrini genişləndirməkdir. Tədbirdə çıxış eləyən Gənclər və İdman Naziri Fərid Qayıbov gənclərin milli mətbəximizin qorunub saxlanılması və inkişafında rolunun artırılması üçün zəruri olduğunu vurğulayıb. Tədbir çərçivəsində tanınmış aşbazlar tərəfindən ustad dərsləri keçirilib. Biz bunu assosiasiya olarak təşkil edirik. Ölkə aşbazlarının, ölkə kulinariyasının, milli mətbəxdə olan xırda belə deyək, nasazlıqlar, xırda problemləri aşkarlayıb və həlli yollarını axtarırıq. Öncəliklə aşbazlar Azərbaycanda göstərilən bu qiymət və qayğı çox gözəldir. Aşbazlar bir ikon olaraq Azərbaycanda görünüş olaraq dəyişəcək. Daha fərqli bir baxış bucağından baxılacaq. Bu tip tədbirlərin əlbəttə ki, daha çox olmasını istəyirik. Biz çalışacaq ki, aksi olaraq təşkil edirik bu tip tədbirləri tez-tez. Çalışdığımız qədər gənc nəsili biraz inkişaf elətdirmək üçün. Milli mətbəximizə dərinliklərini, uydurmuş yeməklərimiz, bunları ortaya çatmaq lazımdır, dünyaya tanıtmaq lazımdır. Biz gənclər də aksi olaraq buna əlləşirik, buna vuruşuruq ki, bizim kulinariyamız daha da çox inkişaf eləsin.